Əziz şagirdlər, mən sizlərə ikinci sinif riyaziyyat iş dəftərindən səhifə 24-də olan tapşırıqların izahını verəcəm. İki rəqəmli ədədlə bir rəqəmli ədədin fərqinin tapılması. Birinci tapşırıqdan başlayaq. Təsvirlərə uyğun misalları yaz və həll et. Baxaq, biz də ədəd müəyyən etməliyik təsvirə əsasən. İki onluq var. Baxırıq ki, 2 onluğumuz var, 4 təkliyimiz var. 2 onluq 4 təklik, 2 onluğumuz 20, üzərinə 4 gələndə edir 24. 24-dən neçəsini çıxıbdır? Baxın, 24-dən ikisini çıxıb. Sonra qaydaya uyğun olaraq təklikdən təkliyi çıxırıq, 4-dən ikisini çıxırıq. 2-si. 2 isə aşağısında heç nə olmadığı üçün bir sıfır düşünün. 2-dən sıfır çıxanda ikisi. Sıfırı yazıb da müəyyən edə bilərik. Yəni, heç nə yoxsa burada olan ədədin özünü aşağıya düşürük. Baxaq. Neçə onluğumuz var? 1, 2, 3, 4. 4 onluğumuz 40. Bəs neçə təkliyimiz var? 7 təklik. 40-ın üzərinə 7 gələndə idi. 47. Neçəsini çıxıbdır? 47-dən 3-ünü çıxıb. 47-dən 3 çıxanda, 7-dən 3-ünü çıxanda qalır 4-ü. Bu 4-ü düşürük aşağı edir 44. Baxırıq. Neçə onluğumuz var? 1, 2, 3. 3 onluğumuz. Neçə təkliyimiz var? 7 təkliyimiz. 3 onluğumuz 30. Üzərinə 7 gələndə edir 47. 47-dən neçəsini çıxırıq? 47-dən çıxırıq 5-ini. 7-dən 5-ini çıxanda 2-si 4-ü düşürdürük aşağı edir 42. Neçə onluğumuz var? 1, 2, 3, 4. 4 onluğumuz var. 4 onluğumuz neçə idi? 4 onluğumuz 40. Neçə təkliyimiz var? 6 təkliyimiz var. 40-ın üzərinə 6 gələndə edir 46. Neçəsini çıxıbdır? 46-dan çıxıb 6 təkliyi. 46-dan 6-sını çıxaq. 6-dan 6-sını çıxırıq 0. 4-ün üzündə düşürdürük aşağı. 46-dan 6 çıxanda qalır 40-ı. Davam edək. Fərqi tapın. Qaydaya uyğun olaraq təklikdən təkliyi çıxırıq. Onluqdan isə onluğu çıxırıq. 7-dən 5-in çıxanda 2-si 6-ın üzünü düşürük aşağı. 9-dan 4-ün çıxanda, öncə təkliyi çıxırıq. 9-dan 4-ün çıxanda 5-i, 5-in aşağısında heç bir yəni, rəqəm görmədiyimiz üçün bura 0 əlavə edə bilərik. 5-dən 0 çıxanda qalır 5-i. 78-dən 6 çıxanda, 8-dən 6-sını çıxanda qalır 2-si, 7-in özünü düşürük aşağı. 8-dən əvvəlcə 3-ünü çıxırıq, 8-dən 3 çıxanda qalır 5-i. Digər 8-i onluq mərtəbəsində olanı düşürürük aşağı. 98-dən 6 çıxanda 6-dan 5-ini çıxırıq 1-i, 9-un özü isə gəlir 1-in qarşısına. 85-dən 2 çıxanda 5-dən 2 çıxanda qalır 3-ü, 8-in özünü gətirir aşağı. 4-dən 1-in çıxanda 3-ü, bura isə 7-ini yazırıq. 9-dan 3-ünü çıxsaq 6-sı qalır, 3-ün özünü isə gətiririk bura. 4-dən 2-sini çıxanda qalır 2-si, 3-ü isə gətiririk bura. 5-dən 4-ünü çıxsaq qalır 1-i, 6-nı isə gətiririk bura. 9-dan 8-i çıxırıq. 1-i, 2-ni isə bura yazırıq. 9-dan 6 çıxanda qalır 3-ü, 9-un özünü yazırıq bura. 2-dən 2-sini çıxırıq, qalır 0-ı. Bura isə 7 yazırıq. 72-dən 2 çıxanda qalır 70-i. 6-dan əvvəlcə 5-ini çıxırıq. Dediyim kimi, öncə təklikdən təkliyi çıxırıq. 6-dan 5-ini çıxanda qalır 1-i. Onluqda isə 6-da heç bir rəqəm görmürük. Ona görə də 4-ün özünü gətirir aşağı. 7-dən 7-sini çıxanda 0-ı, 6-ın özünü isə gətiririk bura.
29'dan 4'ünü çıxanda, 9'dan 4'ünü çıxanda 5'i, 2'ni isə yazırıq bura. Davam edək. Ədədləri alt-alta yazmaqla fərqi tapın. Baxaq, 38'dan 7'sini çıxıb. Yazırıq 38, çıxırıq 7'ni. 38'dan 7 çıxanda öncə təklikdən təkliyi çıxırıq. 8'dən 7'sini çıxanda qalır 1'i. 3 onluğumuz isə gətiririk bura. Yəni 38'dan 7'sini çıxanda qalır 31. 45'dən 5 çıxanda 45'dən çıxırıq 5'i. Gördüyümüz kimi onluq yoxdur. Ancaq 5'dir. 5 təklikdir. Ona görə ancaq təkliyin aşağısına yazırıq. 5'dən 5'in çıxanda 0'ı. 4'ü isə gətiririk bura. 84'dən çıxırıq 3'ünü. Seksen dört çıxaq üç. Dörtdən üçünü çıxanda qalır biri. Səkizi isə bura yazırıq. 97'den çıxırıq dördünü. 7'den dördün çıxanda qalır üçü. Dokuzu isə bura yazırıq. 29'dan çıxırıq yedisini. Təklikdən təkliyi çıxırıq. 9'dan 7 çıxanda qalır ikisi. Onluğumuz boş olduğu üçün bura sıfır əlavə edə bilər. 2'den sıfır çıxanda qalır ikisi. 4-cü tapşırıqda bizə nə deyir? Misalları ədəd oxumda təsvir etməklə həll et. Bizə misalda nə verib? 46 çıxaq 3. Ədəd oxumda necə təsvir edirik? 46-nı tapırıq. 46-dan 3 addım geri gəlirik. 1-ci addım, 2-ci addım, 3-cü addım. 46-dan 3 çıxanda qalır 43-ü. 79-dan 7 çıxanda. 79'dan 7 çıxanda 79'dan 7 addım geri gəlir. 1, 2, 3, 4, 5, 6, 7. 79'dan 7 addım geri gələndə hansı ədədin üzərində dayandıq? 72'nin. Yəni 79'dan 7 çıxanda qalır 72'si. Davam edək. Növbəti səhifəyə keçək. Səhifə 25'ə. Burada bizə nə deyir? Azalanı onluq təklikləri ayırmaqla fərqi tapın. Gördüyümüz kimi, əziz şagirdlər, bizə birinci nümunə verib. Biz bu nümunəyə baxaraq yaza bilərik. Hər bir şagirdə məsləhət olur. Mənim bu dəstək xarakterli videolarım sizlər üçün ona görədir ki, siz öz yazdıqlarınızı mənim videolarıma baxmaqla yoxlaya bilərsiniz. Həmçinin çətinlik çəkdiyiniz məqamlarda videoya baxaraq öyrənə bilərsiniz. Amma mən buradan baxım, olduğu kimi yazım, anlamayım, köçürüm, gedim qiymət alım, bu yol verilməzdir. Biz hər bir halda öyrənməyə çalışmalıyıq. Baxıb öyrənməliyik ki, bizə bir faydası olsun. Yəni, bilmədən, anlamadan köçürmək bizim üçün heç bir fayda verməyəcək. Onsuz da, yəni, məktəbdə müəllim baxanda bilir ki, uşaq şagird bu mövzunu anlayıb, yoxsa anlamayıb. Hardansa köçürüb, yoxsa özü beynindən yazıb. Ona görə də diqqətli olaq, çalışaq ki, tapşırıqa baxaq, anlayaq, yazaq. Aha. 5-ci tapşırıqda nə deyir? Azalanı onluq və təkliklərə ayırmaqla fərqi tap. Baxaq. Fərqi tapıb boş xanalara yazıb. Öncə əziz şagirdlər, dediyim kimi nümunəyə diqqət edirsiniz. Baxın. Buradan isə 8 təkliyi yazıb. 78-dən neçən çıxıb? 5-i. Əvvəlcə təklikdən təkliyi çıxıb. 8-dən 5-in çıxıb. Yəni, onluq olmadığı üçün görürsünüz, 5-in qarşısında hər hansı bir onluq yoxdur. Ona görə onluq yerində, yəni 70-dən 0-ını çıxıb. Ən sonda isə aldığı cavabları toplayıb. İndi gəlin digərinə baxaq. Bizə verib 65. 65. 5 təklik. 6 onluğumuz da edir 60. Burada da yazırıq. 5 təklik. 6 onluq. 65-dən 3-ünü çıxanda. Əvvəlcə təklikləri çıxırıq. 65-də neçə təklik var? 65-də 5 təklik var. 5-dən çıxırıq 3-ünü. 5-dən 3-ünü çıxsaq neçəsi qalır? 2-si. Sonra isə onluqları çıxaq. 6 onluğumuz 60. Burada isə görürsünüz, heç bir onluq yoxdur. Ona görə 0-ın çıxır. 60-dan 0 çıxanda eləyir 60.
Sonda isə bunları cəmləyirik. 60'ın üzərinə gəlirik içini edir 62. 62. Yəni 65'dən 3'ünü çıxanda neçəsi qalır? Qalır 62'si. Burada da yazırıq. 65 çıxaq 3 qalır 62. Dedirəm ki, tapşırığımız aydındır. Baxaq növbəti tapşırığa. 89'dan 6 çıxıbdır. Əvvəlcə yazırıq. Neçə təkliyimiz var? 9 təkliyimiz. 8-də onluğumuz. 8 onluğumuz 80. 9 təkliyi isə yazırıq bura. İndi isə gəlin təklikdən təkliyi çıxaq. 9 təkliyimiz var. 89'da 9 təklik var. Digər təkliyi 6-nı çıxırıq. 9'dan çıxırıq 6'nı. 9'dan 6 çıxanda qalır 3'ü. Neçə onluğumuz var? 8 onluğumuz edir 80. Amma burada biz heç bir onluq görmürük. Ona görə də 80'dən 0 çıxırıq. 80'dən çıxırıq 0. 80'dən 0 çıxanda qalır 80. 80'in üzərinə isə gəlir 3'ü. Edir 83. Yəni 89'dan 6 çıxanda neçəsi qalır? 89'dan 6 çıxanda qalır 83'ü. Keçək növbəti tapşırığa. Misalları həll et. 76'dan 6 çıxıb. Baxın, əziz şagirdlər, bayaq necə çıxdıq? Təklikdən təkliyi, onluqdan onluğa çıxa bilərik. 76'dan 6 çıxanda, baxın, biz burada onluq görmürük. Ona görə də 76'dan 6 çıxırıq. Təklikdən təkliyi çıxırıq. 6'dan 6 çıxanda 0. Onluğumuz yoxdur. 70'dən də 0'ı çıxırıq. Beynimizdə belə düşünə bilərik. Elə burada cavab olur. 76'dan 6 çıxanda qalır 70'i. 45'dən 3 çıxanda. Baxın, 5'dən 3'ünü çıxa bilərik. Onluğu isə görmürük. 5'dən 3'ünü çıxanda qalır 2'si. Onluğumuz da yoxdur. 4 onluğumuz var. 40'ın da üstünə. 4 onluğumuz 40'dır. 40'ın üstünə 2 gəlində edir 42. 98'dən 2 çıxanda. 8'dən 2 çıxanda neçəsi qalır? 6'sı. 98'dən də 2 çıxanda qalır 96'sı. 49'dan 5 çıxanda. 9'dan 5'ini çıxırıq. 9'dan 5 çıxanda qalır 4'ü. Görürsünüz, burada heç bir onluq yoxdur. 4 onluğumuz 40'dır. Sanki 40'dan da 0 çıxarsınız. Beyninizdə bu cür düşünə bilərsiniz. Yuxarıda tapşırıq əsasən. 40'dan da 0 çıxanda edir 40. 9'dan da 5'ini çıxmışsa qalmışdır 4'ü. 40'ın da üzərinə 4 gəlsə edər 44. Və yaxud da elə təklikdən təkliyi çıxmaqla 7'dən 4'ün çıxanda 3'ü qalırsa 87'dən 4'ün çıxanda qalır 83. Bu cür düşünə bilərsiniz. Baxaq növbəti tapşırma. Boş xanalara verilmiş ədədlərdən uyğun olanlarını yaz. Baxaq. Baxın, əziz şagirdlər. Bizə azalanları verib, çıxılanı verib və burada biz misal qurmalıyıq. Azalanı, çıxılanı elə müəyyən etməliyik ki, fərqi düzgün alaq. Baxaq. Biz azalanlardan hansını götürsək, çıxılandan hansını götürsək, bir-birindən çıxsaq 60 alınır. Baxırıq diqqətlə. Baxırıq ki, azalanımız burada 65 var. Düzdürmü? Digər əlinə də baxıb uyğunlaşdırıq. Əvvəlcə diqqətlə düşünürük. 65 bizim azalanımız olsa, biz çıxılanı necə müəyyən edək ki, çıxanda 60 alaq? Baxırıq, 65-dən 4 çıxsaq 61-i qalır. 65-dən 3 çıxsaq 62-si qalır. 65-dən 5-ini çıxsaq isə 60-ı qalır. Yəni, bizim çıxılanımız 5 olmalıdır. Yazdıq. İkinci, bizə verib 53. Buradan 50-dən başlayan cavabı götürək. 5 onluq olanı 57 yazıram. 57-dən mən neçəsini çıxsam 53-ü qalar. Gəlin, bir-biri yoxlayaq. 4 yazsam, 57-dən 4-ün çıxsam, 7-dən 4 çıxanda 3-ü qalır. 57-dən 4-ün çıxanda, bəli, 53-ü qalır. Müəyyən etdik. Son olaraq neçədən neçə çıxar ki 74 qalsın? 77-dən çıxırıq. Neçəsini çıxırıq? 3-ünü.
77'den 3'ün çıxanda, 7'den 3 çıxanda 4'ü qalır. 77'den 3 çıxanda 74'ü qalır. Baxaq məsələmizə. Samirin 48 şəkli var idi. O şəkillərinin bir qismini albuma yerləşdirdikdən sonra 6 şəkil qaldı. 6 şəkil artıq qaldı. Samir albuma neçə şəkil yerləşdirdi? Baxın, Samirin 48 şəkili var idi. Çox yaxşı. O şəkillərdən bir neçəsini albuma yerləşdirdikdən sonra 6 şəkili qaldı. Samirin 48 şəkili var. Çox yaxşı. O deyir, 48 şəkildən bir neçəsini albuma yerləşdirdikdən sonra bir neçəsini bizə sayını dəqiq deməyib. Ona görə buna məhsul ifadə kimi baxırıq. Çıxılanımızı bilmirik. Neçəsini yerləşdirib albuma bilmirik. Məhsuldur. Neçəsi artıq qaldı? 6-sı. 6 idi də. Bəli, 6 şəkil artıq qaldı. Samir albuma neçə şəkil yerləşdirdi? Biz buna məhsul ifadə kimi baxırıq. Azalan, çıxılan, fərq. Məhsul çıxılanı tapmaq üçün azalandan fərqə çıxırıq. Azalanımız 48-dir. Fərqimiz isə 6-dır. 48-dən 6-sını çıxanda neçəsi qalır? 8-dən 6-sını çıxsaq 2-si. 40-ın da üzərinə gəldi 2-ni edir 42. Samir albuma 42 şəkil yapışdırdı. Baxırıq sonuncu məsələmizə. Səbinə 28, Lalə isə bundan 7 dənə az muncuqdan boyunbağı düzəltdilər. Lalə neçə muncuqdan boyunbağı düzəltdi? Birinci sual. İkinci sual, Lalə və Səbinə cəmi neçə muncuqdan istifadə etdi? Baxaq, əziz şagirdlər, yenə deyirəm, məsələni anlayana qədər oxumaq lazımdır. Səbinə 28, Lalə isə bundan 7 dənə az muncuqdan boyunbağı düzəltdi. Səbinə 28 muncuqdan boyunbağı düzəldibsə, Lalə bundan 7 dənə az muncuqdan istifadə edibsə, 28-dən 7-ni çıxmaqla Lalənin neçə muncuqdan istifadə etdiyini tapa bilərik. 28-dən 7 çıxanda, 8-dən 7-sini çıxanda 1-i, 2 onluğumuzda 20-dir. 20-nin üstünə 1 gələndə edir 21. Buradan aydın olur ki, Səbinə 21 muncuqdan istifadə edib. Aydın da mı? Bizə birinci sual. Daha doğrusu, üzr istəyirəm, Lalə 21 muncuqdan istifadə edib. Bu bizim birinci sualımız idi. Lalə neçə muncuqdan boyunbağı düzəltdi? 21 muncuqdan. İkinci sual da bizə deyir ki, Lalə və Səbinə cəmi neçə muncuqdan istifadə etdi? Səbinə neçə muncuqdan istifadə etmişdi? 28, düzdür mü? Lalə neçə muncuqdan istifadə etdi? 21. Cəm deyirsə, bunların cəmini tapırıq. 28-in üstünə 21 gələndə toplamanı müxtəlif yollardan hesablaya bilərsiniz. 28-in üzərinə əvvəlcə onluğu gələ bilərsiniz 20-ni. 28-in üzərinə 20 gələndə edir 68. Üzərinə də bu 1-i gələndə edir 69. Aydındır mı? Yaxud da təklikdən təkliyi toplaya bilərsiniz. Onluqdan onluğu 20-nin üzərinə 20 gələrsiniz 40. 8-in üzərinə 1 gələrsiniz 9. 40-ın da burada üzr istəyirəm. Burada hesablamada mən yanlışlıq elədim. Burada 49 eləyir. 28-in üzərinə 21 gələndə 28-in üzərinə öncə 20-ni gəlirik. Edir 48, üzərinə bir gələndə 49 edir. Yaxud da bu cür düşünə bilərsiniz. Əvvəlcə onluqları toplayarsınız. 20-in üzərinə 20 gəlirsiniz 40. 8-in üzərinə 1 gəlirsiniz 9. 40-ın üzərinə 9 gələndə edir 49. Yəni, ikinci yola baxmasaydım, 69 kimi yazardım. Yəni, diqqətli olmaq lazımdır. Hesablamalara diqqət etmək lazımdır. Tapşıqlarımızın izahı bu qədər. İnanıram ki, sizlərə hər hansı bir dəstəyim, köməyim dəymiş olur. Dediyim kimi, öncə iş dəftərində tapşırıqları özünüz işləməyə çalışırsınız. Tapşırıqları oxuyub anlamağa çalışırsınız. Sonra isə izahlara baxırsınız. Növbəti izahlarda görüşərik. Hələlik.